Hesab edirəm ki, yeganə məsələ ki, hələ ki biz, mən hesab edirəm ki, tam razı ola bilmərik, bu da məsuliyyətdir. Çünki bəzi insanlar özlərini məsuliyyətsiz aparırlar. Bəzi insanlar qəbul edilmiş qaydaları pozmağa çalışırlar. Gənclər ictimai həyatda çox fəal rol oynayırlar. Xüsusilə könülləri mən qeyd etmək istərdim. Bu il mənim sərəncamımla könüllər ili elan edilmişdir. Və mən çox şadam ki, qısa müddət ərzində Azərbaycanda çox böyük, çox milli könüllər ordusu yaradılıb.